Əfsələnin cəminin icrasına başlanılıb. Prezident İlham Əliyevin martın 18-də imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əfvolunması haqqında sərəncam ümumilikdə 625 nəfərə şamil olunub. Sərəncama əsasən azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş 475 nəfər cəzasının çəkilməmiş hissəsindən azad edilib. 98 nəfərin cəzasının çəkilməmiş hissəsi yarıyədək azaldılıb. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum edilmiş 3 nəfərin cəzası 25 il müddətə azadlıqdan məhrum etmə cəzası ilə əvəz eyni zamanda şərti olaraq məhkum edilmiş 2 nəfər cəzadan azad edilib. Azadlıqdan məhrumetmə cəzasına məhkum edilmiş və cəzasının çəkilməsi təxirə salınmış 3 nəfər cəzadan azad olunub. Azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 9 nəfər, islah işləri cəzasına məhkum olunmuş 12 nəfər cəzasının çəkilməmiş hissəsindən Cərimə cəzasına məhkum olunan 23 nəfər isə cəzadan azad edilib. Bəli, çox sevindik. Biz cənab prezidentə təşəkkürümüzü bildiririk. Yəni ki, bugünkü gün də bizi sevindirdi, bizim ailəni sevindirdi. Çox sağ olun. Çox sağ olsunlar. Sevinci istə keçirdirik. Bayram günü belə sevindik. Çox sağ olunlar. Sərancam 6 xarici ölkədən 23 şəxsə də şamil olunub. Azadlıqdan məhrum etmə cəzasını məhkum edilmiş 22 xarici vətəndaş cəzasının çəkilməmiş hissəsindən azad edilib, bir xarici ölkə vətəndaşının isə azadlıqdan məhrum etmə cəzasının çəkilməmiş hissəsi yarıyədək azaldılıb.